Bir qadın öz üç qızını ərə verir. Sonra bir müddətdən sonra deyir gedim bir maraqlanım görüm kürəkənlərim qızlara necə baxır. Gəlir böyük qızın evinə, baxır görür hər şey yaxşıdır, amma yenə ürəyi sakit olmur, deyir bir kürəkəni bir yoxlayaq. Gecə vaxtı gedir özünü atır kəhrizə, qışqırır ki, ay boğuldum, kömək eləyin. Kürəkən tez yuxudan durur, səsi eşidir, gəlir arvadı xilas eləyir. Arvad gedir evə, səhərsi oğlan qapıya çıxanda görür qapıda bir Mazda 3 dayanıb, üstündə yazıb qaynanadan. Bəh. Qaynana deyir, bir müddətdən sonra gedir ortancıl qızın da yanına, görür hər şey yaxşıdır, ürəyi sakit olmur, ana ürəyidir. Deyir, qoy bir bunu da yoxlayım. Gedir özünü atır hovuza gecə vaxtı saat 3-də. Kürəkən hövlank yuxudan durur ki, səs gəlir. Gedir qadını sudan çıxardır, xilas eləyir. Arvad gedir evə, səhər qapıda gəlir, görür bir dənə də Mazda 3 dayanıbdır qaynanadan. Axırda bir qızı qalır, bir müddətdən sonra orada baş çəkir. Gecə vaxtı özünü atır hovuza. Kürəkən yuxudan durur. Eşidir ki, səs gəlir, deyir, hə, qoy, rədd olsun. Yatır. Səhər qapıya çıxanda görür, qapıda bir Mazda Jeep var, üstündə yazılıb qaynatadan.